Hamıya salam uşaqlar, bugün hər bir şeydən fərqli olaraq gördüyünüz kimi bu günləri belə deyək də çəkilişimiz biraz fərqlidir. Bu günləri biz mətbəxtdəyik, Nərminlə Zeynəb uşaqlar üçün içəcək hazırlayacaq. Və gəlin görək onların içəcəyinə nələr gedir. Nərmin, Zeynəb nə gedir? Başa sala bilərsiniz. Bir ədəd oraya lazımdır. Aha, bir ədəd marojna. Bir ədəd marojna, aha. Sonra... İstəkan blender. Aha, blender. Süd. Banka. Süd. Və belə bir klok lazım. Marojna. Dondurma deyək. Və buz lazım idi. Və buz lazımdı. Biz içəcəyik deyə buz götürməyə. Yox. Uşaqlara buz biraz təhlükəlidir. Ona görə buzdan istifadə eləməyəcək. İlk öncə nə edirik? Başa sala bilərsiniz. İlk öncə indi biz bu orayaları tökürük. Aha. İçinə. Oreoları klokun içine tekerim. Gördüğünüz gibi. Aha, tekti. Sonra. Ve onu döyürü bizim çekicimiz tapa bilmedi diye Nermin stekanla döyeceğimdi. İsteşen kırmızı yapıyorum. Peki kömeği edeyim sana. Ya elimle kırım. Ha, elimle stekanla daha yakışıdır. Ben de. Stekanla ne? Evet. Taşkıyla. Aha. Ben gözümü çıkardıram şeyler bundan. Hirsimi çıkardıram. Nermin hirsini çıkardır. Bəli uşaqlar gördüyünüz kimi. Zeynəb əlini çək. Kırmağa devam edir. Kırıq kırıq oldu. Olsa blender əzəcək onu Nermin. Aha. Gördüyünüz kimi kırıldı. Aha, sonra ne inirdi Nermin? Tökək bankanın içində blenderdan keçir də istəyirsən. Tök bankanın içində. Zeynəb əlini tökülər, tökülər. Şalvar kumu düşür. Kum deyil o oraya da. Aha. Aa. Kumu başını sal da içinə. Yiyeyim. Aha, ev ye. Yiyebilirim. Ye, ye. Hamısını boşaltdır. Aha. Blenderimizi taxaq. Yox. Marojnanı da tek ataq içinə. İstərsən siz vanilli marojna da qoya bilərsiniz. İndi biz onu nətər qoyaq? Yarısı. Qıra, hamısını. Və çubuğunu çıxar. Çubuğunu çıxar. Qır, çubuğunu çıxar. Marojnanı qır. Buzdur. Nərmin marojnaya güc çatmır. Buzdur, uşaqlar. Nərminin marojnaya güc çatmır. Onu qır. Qoy Nərmin. Qoy bura. Qoy bura. Nərmin marojnanı qıra bilmir, ay bala. Uşaqlar, buzdur çünki. Çıxarda bilmədin yəni, çıxartdın. Yalayalım. Yox. Ver Zeynəbə də, ver o çubuğu Zeynəb yalasın, hə. Ye, ye, ye Zeynəb, sən mən canım ye. Mən deyirəm. Maqaldı. Aha, sonra süt də əlavə edirdi, səhv eləmək. Hamısını yiyeceğim mən. Hər şey mənim yadımdan çıxır. Biraz da süt dökürük. Aa, bastı. Yox, tök. Qadi. İndi blenderı qoşaq. Və blenderı qoşaq. Bir dəqiqə Nərminə kömək edeyim. Gözləyin uşaqlar. Aha, bəli. Köməkliyə elədi biraz. Aha. Aha, bəli. Blenderdan keçirdirlər. Qəşəng qəşəng blender eləyirlər ikisi də. Uşaqlar, kifayətdir, hamısı oldu. Dibinə batdı, dibində elə. Elə, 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 elə. Kömək. Kömək edeyim sənə. Biraz köpükləndirək. Aha, onu dağıtdıq silək. Dağıtdıq. Bir gözəliyi gəlir uşaqlar. İndi nə idi? Aha, nərməsiz. Biraz Nərminin. Hamısını özünə təkədirdim. Zeynəb üçün də. Biraz Zeynəbin. Hamısını tökdü
Aha, şimdi tadlarına bakın göre. Biraz gel görüştürün de. Bizde hemşe gırt dava olur ki, ben de böyü, ben de balaca. Ha, ikisi de yine. Ha, şimdi durun böyle bakım görüm necə görsənəsiz siz içəndən sonra. Baxın. Süd olsa hər günə gəlir. Necədir? Zeynəm, doğrudan elədi. Baxın, mən də baxım bir dənə. Şurada çox gözəldir. Möhtəşəm. Sizin oraya dolmamız varsa. Kokteyl. Kokteyl. Bizim orayamız biraz elə bir çoxdur, hə? Oraya biraz çox olub. Şirin olub. Biraz oraya çoxdur. Südün çox töksəydi. Marojna da çalışır. Bizə sadəcə marojna nərmin biraz süd əlavə edir. Əlavə eləmək olar istəyirsinizsə əlavə edə bilərsiz. Oo, Zeynəbin üstünə çökdü üstü. Sizdə dadınız? Yo. Qaş elə. Baxın kameramanın dadına var. Baxın kameramanın dadına. Uşaqlar çox gözəldir. Möhtəşəm. Sizin orayanız və dondurmanız varsa mütləq eləyin. Çox qəşəngdir. Köpək parkda mı? Uşaqlar, mən inanmırdım. Uşaqlar, mən inanmırdım ki belə gözəl olacaq. Həmşə bir şey. Bəli, Nərmin həmşəki kimi ağzı burnu yaman gündədir. Bəki. Sen uz ağzın qaradır da. İşlərim. Uşaqlar, mütləq eləyini çox gözəldir. Yəni, deyə bilmərəm nə səhər gözəldir. Bir daha bax, sizə gözəl. Bir daha bax. Hələlik uşaqlar, görüşərik. Siz də evdə eləməyi yoxlayın. Çox gözəl dadlı. Həmişə bir şey eləyəndir uşaqlarına. Mən pis bəyəm. Bəli, yay gəlir, artıq məktəb qurtarır. Videolarımız yəqin ki, çoxalacaq. Dərslərlə əlaqədar çox da video çəkə bilmirdi. Videolarımız çoxalacaq. Biz izləməyə davam edin uşaqlar. Öpürük hamınızı. Abunə olmağı unutmayın. Sizi çox sevirik, əziz balalar.